Ağstafada Sovetlər dövründən fəaliyyət göstərən və baxımsızlıqdan yararsız vəziyyətə düşən Köçəskər kənd nasos stansiyası əsaslı təmirdən sonra istifadəyə verilib. Nasosun su vurmaq qabiliyyəti saatda 800 kub metrdir. Mühərrik 132 kilovatlıq güc mühərriki vasitəsilə işə salınır. Bu nasos bura qoyulub. İndi hər halda yəqin suvararıq, əkinlərimizi, tikinlərimizi məhsul götürə bilirik. Bu bizim kəndin su qıtlığının qarşısını almaq üçün böyük bir işdir. Mənfur qonşularımız yuxarıda Ballı qaya deyilən yerdə böyük bir göl yaradıblar və o göldə suyun qabağını kəsiblər və iyun ayından bəri bizim kəndə su gəlmirdi. Onlar da o suyu o vaxt buraxırlar, bizə lazım olmayanda, göl daşanda, göl daşmasın deyə o açıq qapını buraxırlar, onda da su lazım olmur. Bəzi kəndlərdə sahələrin suvarılmasında çətinliklərin olması Ermənistanın nəzarətində olan Hakum su anbarından gələn suyun onlar tərəfindən qarşısının kəsilməsidir. Odur ki, rayonun bir neçə kəndi sudan qıtlıq çəkir. Suyun səviyyəsi qalxdıqda isə düşmən anbarın suyunu açır və yay boyu susuz qalan kəndlərə sel gəlir. Bu da həm suvarma sistemində, həm də kənd sakinlərinin həyatyanı sahələrində fəsadlar yaradır. Suvarma vaxtı suya tələbat olan aylarda ermənilər tərəfindən çaya su buraxılmır. Bu isə kənd təsərrüfat bitkilərinin suvarma su ilə təminatında böyük çətinliklər yaradır. Əksinə, suvarmaya tələbat olmayanda, hansı ki, iyun ayının əvvəllərində biz bunu müşahidə elədik, artıq miqdarda suyun buraxılması çay üzərində olan hidrotexnik qurğuların yüyülməsinə, körpülərin dağılmasına və hətta çay qabağında tikilmiş su tutarın dağılma təhlükəsi yaratdı. Özüm fermer təsərrüfatım var. 150 hektar taxıl sahəmdir. Hal-hazırda suvarma birinci şum suyunu sulanır. Heç bir çətinimiz yoxdur. Lahvaxtı ha vaxta dəyəndə bizə köməkdir, yerində olunur. Qeyd edək ki, Ağstafa rayonunda olan suvarma kanallarının uzunluğu 820 kilometrdir. Bunun 168 kilometr beton, 646 tam %4 kilometri torpaq, 5 tam 16 kilometri isə qapalı şəbəkə kanalıdır.